Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Bəsindən mənə zəng olunaraq siz mitinqdə olmuşsunuz sualı verildi və mitinqdə nə üçün olmuşsunuz sualı verildi. Mən də bu sualları cavablandıraraq Mehman Hüseynovun azadlığı və siyasi məhbusların azadlığı ilə bağlı mitinqdə olduğumu bildirdim. Və məndə belə bir sual yarandı ki, bir Laçınlı olaraq torpaqları işğal altında olan bir vətəndaş olaraq necə mən mitinqlərdə olmaya bilərəm? Necə mən bu torpaqların azad olunması üçün bu günlərim bizim deməli haradadırsam birinci bizim torpaqlarımızı işğal ediblər. İndi də bizim vətəndaşlarımızı işğal edirlər. Yəni tuturlar, yavaş-yavaş özlərinə təslim etməyə çalışırlar. İnşallah biz yəni 26 yanvar olan bu nümayişdə, mitinqdə xalqımızın azadlığa, suverenliyə qovuşacağını gözləyirik. Deməli, mənə Tərtər rayonunun polis şöbəsindən zəng buna görə gəldi ki, mənim nömrəni mənə elə bir xalam oğlu hədiyə etmişdir. Xalam oğlunun adını olduğuna görə da Tərtər rayonunda yaşadığı üçün, qeydiyyatda orada olduğu üçün oranın polis şöbəsindən mənə zəng gəldi. Mən də onlara dedim ki, siz mənim xalam oğlunu birdən incidib eləyərsə, lazımsa mən polis şöbəsinə də gələ bilərəm. Yəni ki, Tərtər rayon polis şöbəsinə də gələ bilərəm. Ya lazımsan Bakı rayonunun Bakıda olan bütün hansısa bir polis şöbələrinin birinə yaxınlaşıb özümü təslim elətdirə bilərəm. Problem yoxdur. Mən heç nədən qorxmuram. Hər halda ki 170 metr erməni ilə bizə siper olan bir səngərdə 13 ay posta durub Azərbaycanın müdafiəsində durduğum bir halda, erməni əsir düşməkdən qorxmadığım bir halda, yəqin ki mən Azərbaycan polisinə də əsir düşməkdən və yəni tutulmaqdan qorxmuram. Sizi bildirmək istəyirəm ki, yəni bununla xalqın, millətin heç bir nüfuzun əldə edə bilməyəcəksiniz ki, nüfuzdan sala bilməyəcəksiniz ki, illa mənim içimdə belə GPS qursanız belə, məni yəni ki, necə deyim, öz düşüncələrimdən, öz sağlam fikrimdən yəni daşındıra bilməyəcəksiniz. Mənim bir amalım var. Mən haradadırsam xalqımın, millətimin azadlığa, gözəl bir demokratiyaya sahib olmasına görə canımdan, qanımdan keçməyə, hər halda ölümə getməyə belə hazıram. Mən də istəyirəm ki, yaxşı yaşayam. 24 yaşım olmağına baxmayaraq heç bir işim yoxdur. Mən ona görə də yəni nə işsizliyə görə nə də ki, vəziyyətimizin yaxşı olmadığına görə qardaşım da hal-hazırda tələbədir. Biz onu güclə dolandırırıq. Yəni, güclə bütün təminatlarını ödəyirik ki, o universiteti bir təhər olsa da başa vurub qutarsın. Yəni, bizim başqa imkanımız yoxdur ki, yəni, atamın, ailə üzvlərimin mənə nə isə yəni, bir xeyir iş etsinlər, bir xoş günüm üçün, bir işim üçün iş təyin etsinlər. Yəni ki, bizim də kənddə, rayonda olan işimiz bundan ibarətdir ki, biz kənd təsərrüfatı ilə məşğul oluruq. Özümüz üçün də bir zülümlə, kənd təsərrüfatını da pusatlarım insanlara zülüm eliblər, torpaq vericiləri, nə bilim, çox şeylər var. Yəni, bunların qarşısında çox şey. Mənim əsas danışmaqda məqsədim odur ki, yəni ki, özünüzü belə hallarda sizə zəng gəldiyi halda heç nə çəkinməyin. Yəni ki, sizi haradasam bunlar ram etmək istəyirlər ki, haradasam belə gözdən salarlar ki, belə qorxular, hədə qorxular gələrlər ki, öz əl telefonlarınıza, cib telefonlarınıza zəng eləyib, sizə hədə qorxular gələrlər, sizi fikrinizdən daşındıralar, çalışmaq lazımdır fikrimizdən daşınmayaq, fikrimiz həmişə sağlam, demokratik, müstəqil olsun ki, xalqımız da bu bəladan qutarıb azadlığa, demokratiyaya qovuşsun. İnşallah sizi 26 yanvar mitingində gözləyirəm.